Sırada önemli, maraqlı həm də sujetimiz var. Söhbət smartfonların bizi izləməsi məsələsindən gedir. Dəfələrlə gündəmə gəlib, biz də işıqlandırmışıq bir neçə dəfə. Amma getdikcə vəziyyət elə özümüz müşahidə apardıq ki, kritikləşir. Nə mənada? Çünki oturub iki insan bir-biri ilə hansısa mövzuda söhbət eləyir, sonra telefonu əlinə alır, hansısa bir səhifəsinə daxil olanda görür ki, heç söhbət elədiyi məsələdən heç ümumiyyətlə o səhifənin nə əlaqəsi var, nə onu izləyir. Amma belə reklamlar gəlir ki, əgər sizə bu lazımdırsa, bu xidmət lazımdırsa, nə bilim, bu meybel lazımdırsa, bu əşya lazımdırsa, yararlana bilərsiniz. Hətta həkimlərin belə elanları çıxır. Hansısa xəstəlikdən danışırsan, dərmanın reklamı gəlir, həkimin reklamı gəlir. Bəziləri deyir ki, bu təsadüfdür. Amma yəni, bu qədər təsadüf olarmı? Bəziləri deyir ki, sanki smartfonun daxilində bizi kimlərsə izləyir, eşidir, açar sözləri eşidirlər və ona uyğunda məzmunlu reklam materiallarını bizim qarşımıza çıxarırlar. Bəziləri də ümumiyyətlə smartfonların o kamerasının bizi izlədiyini iddia edirlər. Mütəxəssislər danışıblar, sujetimiz var. İzləyək. Bu yaxınlarda rəfiqəmin toyu olacaq, mənim də geyinməyə heç nəyim yoxdur, bilmirəm hardan alım. 28 mayda yaxşı mağazalar var, bəlkə ora baxaq. Gərək şənbə günü gedim baxım, ona kimi sosial şəbəkələrdə baxım görüm nələr var. Bu istədiyin don deyil, axır ki reklamda çıxdı qarşımıza. Bəlkə telefonlar bizi dinləyir. Bilmirəm, telefonlar bizi həqiqətən dinləyir. Təbii ki, doğrudur. Bunun əslində iki baxış bucağı var. Biri var rəqəmsallar, marketoloqlar tərəfindən baxmaq, bir də var istifadəçilər. Əgər bir sosial şəbəkədə, bir platformda ya da istənilən bir hissədə potensial müştəri dəyəri varsa, təbii ki, buna satış etmək üçün də alqoritmalar bunu dəyərləndirəcək. Ona lazım olan şey bizim data, analitik məlumatlarımızı toplamaqdır. İzlənilməyimiz və dinlənilməyimizlə bağlı ittihamları faktlarla sübut etmək mümkün olmayıb. İstənilən halda biz özümüz fərd olaraq, öz istifadəçi olaraq telefonda olan proqramlara bir baxış keçirə bilərik və həmin proqramların bizim telefonda hansı qurğulara, hansı səlahiyyətlərə malik olduğunu, çıxışı olduğunu biz tənzimləyə bilirik. Misal üçün, istənilən bir proqramın biz mikrofona və yaxud da ki, video kameraya çıxışını fərdi şəkildə biz məhdudlaşdıra bilərik və yaxud da ki, icazə verə bilərik. Bəs bu dinləmə necə aparılır? Sizə qulaq asa bilər, sizi dinləyə bilər, sizin haralara göz təmasınızı neçə saniyə baxdığınıza qədər ölçə bilir. Bir yerdə baxır hansı nüanslara. Təbii ki, bizim şəxsi məlumatlarımızı qorumadığı halda bu etik hesab olunmur. Amma ki, hə, yəni biz sizə bir məhsul satmaq istəyiriksə, dinləməsi doğrudur. Və bundan qaçmağın bir yolu əslində yoxdur. Qorumağın tək bir şeyi var ki, biz şəxsi məlumatlarımızı qorumalıyıq. E-poçt ünvanlarımızı hər zaman bütün saytlarda bölüşmək. Müxtəlif saytlarda şəxsi nömrədə paylaşıla bilməz. Maraqlıdır. Qarşı tərəf bizdən xəbərsiz nələrsə edə bilirmi? Bir qrup araşdırmacı tərəfindən Play Market'da olan 17 mindən çox tətbiq analiz edilibdir və həmin tətbiqlərin 9 mindən çoxu müəyyən edilib ki, lüzum olmadan həmin tətbiqlərin mikrofona, video kameraya, hətta ekran yazısını götürməyə və s. bu kimi səlahiyyətlərə çıxışı vardır. Əlbəttə ki, bütün bunlar da istifadəçi tərəfindən tənzimlənməzsə, sonda gətirib negatif bir hallara çıxara bilir. Elektron avadanlıqlara proqram yükləyərkən diqqətli olmaq lazımdır. Şərtləri oxumamağımız, bəzi bildirişlərə razılıq verməyimiz pis nəticələnə bilər. Tənzimləmələrə mütəmadi diqqət etmək mütləqdir. Hər hansı təhlükəli hal aşkarlanarsa, hüquq mühafizə orqanlarına şikayət etməliyik. Mütəxəssislər deyir ki, araşdırmalara görə bu həqiqətdir. Onlar yəni hansısa formada insanların datalarından yola çıxaraq müəyyən izləmə həyata keçirə bilirlər. Amma biz də mümkün qədər öz məlumatlarımızı, şəxsi məlumatlarımızı gizli saxlamaqla, onlara az data, az məlumat verməklə özümüzü qorumuş ola bilərik. Yəni özümüz necə sosial şəbəkə platformalarında profillərimizi qorumuş ola bilərik.